Nedenini bilmeden birden geçiyor zaman ama kimse dönüp bakmıyor ardından bilsen. Təqribən də güclüydülər, hamısı məndən versiyada 8 km ağırlıqlar. Buna baxmayaraq birinci döyüş, Litva döyüşünə təmiz qələbələ qalib gəldim. Bilməsən də yanmaz canım anla, amma gözümdən düşənlər ardarda. Nedenini bilmeden birden geçiyor zaman ama kimse dönüp bakmıyor ardından bilsen değerini. Möhtərəm cənab prezident, icazə verin düşmənlə üzbəüz qayılmış mərd və cəsur Füzuli adından sizi salamlayım və sizə xoş gəlmisiniz deyim. Cənab prezidentimiz dediyi kimi idmanla kütləvi təmin edəyim, yəni Azərbaycanın evində böyüyən uşaq vətəni qorumalıdır və sağlam ruhda qorumalıdır.